Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Generalın komandanlığı altında Türk Silahlı Qüvvələrinin hərbiçiləri Azərbaycana gəlib. Yeni Avaz Komitəviyə istinadla xəbər verir ki, Qarabağda qurulan monitoring mərkəzi yanvar ayından etibarən fəaliyyətə başlayacaq. Qeyd edək ki, Ağdamda qurulan monitoring mərkəzində Rusiya və Türkiyə hərbiçiləri birgə fəaliyyət göstərəcək. Mən oğlumla fəxr edirəm, istəyirəm hamı görsün ki, balam qazidir. Bu sözleri Qazi Gündüz Nəsiblinin anası Günara Nəsibli Yeni Avaz Kama danışarken deyib. Oğlum iki bacının bir kardeşidir. Səfərbərlikdən çağırışla 29 sentyabrda müharibəyə gedib. Mən bugün balamla fəxr edirəm ki, balam igid kimi getdi, gəldi. Gündüzgilin dəstəsi Füzuli, Qubadlı, Şuşa, Xankəndi istiqamətində döyüşüb. Bir dəfə də olsa o mənə zəng edəndə ana çətinliyim var deməyib. Həmişə narahat olma, döyüşdə deyiləm deyirdi. Amma sən demə döyüşlərə gedirmiş. Hətta eşidəndə ki, dostu şəhid olub, onun qisasını almaq üçün ön cəbhəyə gedib. Gündüz noyabrın 8-dən 9-una keçən gecə ayağından yaralanıb. 1999-cu il təvəllüdlü Gündüz Nəsiblinin hazırda müalicəsi davam etdirilir. Bütün qazilərimizin tezliklə sağalıb ailəsinin yanına qayıtmasını diləyirik. Aygün Zaydova. Ağdamda yerləşən monitoring mərkəzində fəaliyyət göstərəcək Türkiyəli hərbiçilər ərazinin minalardan təmizlənməsində iştirak edəcək. Yeni Avaz.com xəbər verir ki, bu barədə Türkiyənin TV televiziyası məlumat yayıb. Türkiyə hərbiçilərinin humanitar yardım fəaliyyətlərində də rol alacağı qeyd olunub. Azərbaycan ordusunun 44 günə zəfərlə bitirdiyi vətən müharibəsində ağır yaralanaraq koma vəziyyətinə düşən hərbçi Natiq Mahmudov şəhid olub. O, 45 gün komada qalıb. Həkimlərin səylərinə baxmayaraq Mahmudovun həyatını xilas etmək mümkün olmayıb. Qazi Zaqatala şəhərində müalicə olunduğu xəstəxanada vəfat edib. Allah rəhmət eləsin. Səbail rayon məhkəməsində Xarici İşlər Nazirliyinin vəzifəli şəxsləri Fərhad Mollazadə və Səlim Əlizadənin barəsində seçilən həbs qəti imkan tədbirinin ev dustaqlığına dəyişdirilməsi ilə bağlı vəsatətə baxılıb. Hakim Şəhla Süleymanovanın sədrliyi etdiyi iclaslarda vəsatətlər təmin edilib. Hər iki şəxs barəsində həbs qəti imkan tədbiri ləğv olunub və onlar ev dustaqlığına buraxılıblar. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə Xarici İşlər Nazirliyində istintaq əməliyyat tədbiri keçirilib. Əməliyyat nəticəsində Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin müdiri, Nazirliyin Tender Komissiyasının sədri Fərhad Mollazadə, İşlər İdarəsinin Təsərrüfat Şöbəsinin müdiri Səlim Əlizadə tərəfindən çoxsaylı qanunsuz əməllərə yol vermələrinə əsaslı şübhələr müəyyən edilib. Dekabrın 25-də Azərbaycan Respublikasının baş nazirinin müavini Şahin Mustafayevin rəhbərlik etdiyi nümayəndə heyəti Rusiya Federasiyasına səfər edib. Nazirlər Kabinetindən verilən məlumata görə, səfər zamanı Azərbaycan nümayəndə heyəti Rusiya Federasiyası baş nazirinin müavini Aleksey Averçukun rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüş keçirib. Görüş zamanı ölkələrimiz arasında iqtisadi ticarət, yol nəqliyyat, energetika, infrastruktur sahələrdə əməkdaşlığın mövcud vəziyyəti və gələcək perspektivləri haqqında müzakirələr aparılıb. Aidiyyatlı dövlət qurumlarının rəhbərləri və nümayəndələrinin iştirakı ilə keçirilən görüşdə Şahin Mustafayev dövlət başçılarının ikitərəfli əlaqələrin inkişafına xüsusi önəm verdiklərini, ölkələrimiz arasında əlaqələrin strateji səviyyədə olduğunu və iqtisadi ticarət sahəsi də daxil olmaqla bütün sahələrdə uğurla inkişaf etdiyini vurğulayıb. Görüşdə iki ölkə arasında ticarət sahəsində əməkdaşlıq əlaqələri müzakirə olunub. Qarşılıqlı ticarət dinamikasının mövcud vəziyyəti və artım imkanları, o cümlədən Azərbaycan kənd təsərrüfatı məhsullarının ixracı barədə ətraflı fikir mübadiləsi aparılıb. Qarşılıqlı investisiya qoyuluşu sahəsində icrada olan layihələr barədə danışıqlar aparılıb. Qarşılıqlı investisiyalar həcminin 6 milyard ABŞ dollarından çox olduğu qeyd olunub. Nəqliyyat sahəsində əməkdaşlığın yüksək səviyyədə olduğu və dinamik inkişaf etdiyi Şimal-Cənub beynəlxalq nəqliyyat koridoru üzərində bu ilin 10 ay ərzində yük daşımalarda 18% artım olduğu qeyd edilib. Nəqliyyat tranzit sahəsində yeni imkanlar müzakirə olunub.
Energetika sahəsində əməkdaşlıq əlaqələri müzakirə olunub, Azərbaycan-İran-Rusiya enerji sistemlərinin birləşdirilməsi layihəsinin reallaşdırılması istiqamətində aparılan işlər qeyd olunub. Tərəflər qarşılıqlı maraq doğuran digər məsələləri də müzakirə ediblər. Energetika Nazirliyində yeni təyinat olub. Nazirlikdən APA-ya verilən məlumata görə Zeynalov Orxan Namiqoğlu Nazirliyin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdiri təyin edilib. Orxan Zeynalov buna qədər Azərbaycan Respublikasının ABŞ-dakı səfirliyinin müşaviri vəzifəsində çalışıb. İngiltərənin xüsusi xidmət orqanları Maltadan Sovet kəşfiyyatına keçən George Blake 99 yaşında öldü. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bu barədə Rusiya Xarici Kəşfiyyat Xidmətinin mətbuat xidmətinin rəhbəri Sergey İvanov məlumat verib. Qeyd edək ki, George Blake 11 noyabr 1922-ci ildə Rotterdamda anadan olub. O, uzun müddət Maltada xidmət edib. Daha sonra Sovet hökumətinin xüsusi xidmət orqanı tərəfinə keçib. 20 ildən çox İngiltərə agentlərinin ifşasına imkan verən gizli məlumatları SSRİ-yə ötürən iki qat agent idi. Blake İngiltərə Müharibə Departamentinin kəşfiyyat təhlillərini və İngilislər və Amerikalılar barədə məlumatlar gətirib. Blake casusluq ittihamı ilə 42 il həbs cəzasına məhkum edildi, lakin qaçaraq Rusiyaya getməyə bacarır. Rusiya və Ermənistan Xarici İşlər Nazirləri arasında telefon danışığı baş tutub. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Bildirilib ki, telefon danışığı zamanı Qarabağ barədə imzalanan üçtərəfli bəyanatın tətbiqi məsələsi müzakirə olunub. Nəsimi rayon məhkəməsində Azərbaycanda müharibə cinayətləri və terrorçuluq əməlləri törətmiş ermənilər barədə həbs qətimkan tədbirinin seçilməsi ilə bağlı təqdimatlara baxılıb. Yeni Avaz.com reporta istinadla xəbər verir ki, hakim Ramin Xəlilovun sədrliyi etdiyi iclaslarda təqdimat təmin edilib və qiyabi qərar çıxarılıb. Qeyd edək ki, Cinayət Məcəlləsinin 100-cü, 114-cü, 120-ci, 186-cı, 218-ci yaratma, 279-cu və 318-ci maddələri ilə başlanmış cinayət işi üzrə Qaregin Xalican, Ruslan Peklivanyan, Armen Martoyan, Sifan Moradyan, Ardas Oksuzyan və Galus Trapizonyan, Tomlyan David Samveloviç, Qarı Karapetyan, Eduard Sakyan, Viktor Aleksandrov, Aleksandr Anaxasyan, Andrey Aksuzyan, Seyran Köcam, Manyan Armen Martoya təhsilləndirilirlər. Qarabağda Rusiya ilə birgə atəşkəsə nəzarət edəcək Türkiyə hərbiçiləri Azərbaycana yola salınıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Qeyd edək ki, Rusiya-Türkiyə birgə müşahidə mərkəzi Ağdamda qurulacaq. Həmin yerlərdən Qarabağda atəşkəsə nəzarət olunacaq.